valideyn məsuliyyətsizliyi, valideynin cahilliyi, valideynin bilərəkdən bu addımı atması və əlbəttə ki, aidiyyatı qurumların bugünləri bir əlaqələndirici mexanizmlə hərəkət edə bilməməsi. Səbəb də nədir? Mən sizə bir şey deyəcəm. Bugünləri ölkədə daxili miqrasiya gedir. Siz Qubada yaşayırsınız, amma köçürsünüz Bakıya, gəlirsiniz, başlayırsınız Bakıda işləməyə, hansısa bir məhəllədə, kirayədə yaşayırsınız. Bakı şəhər, məsələn, deyək də, Yasamal İcra Hakimiyyəti, yetkinlik yaşına çatmayanlı iş komissiyasının sizdən xəbəri var mı? Çünki siz qeydiyyata düşməmişsiniz axı həmin o yaşadığınız yerdə. Və bu ölkə içində baş verən daxili miqrasiya Bakını eləyib böyük bir kənd. Mən hansısa bir faktı aşkarlayıramsa, dərhal deyirlər ki, Gəmaxan, bu burada müvəqqəti yaşayıb, bu burada kvartirant, yaxşı. Kvartirantdırsa belə, icarədədirsə belə, qohumunun evindədirsə belə, əgər 6 aydan artıq müddətdə burada yaşayırsa, demək, bunun bir qeydiyyatı olub və o sosial cəhətdən həssas ailə kimi nəzarətə götürməlidir. Daxili İşlər Nazirliyinin İctimai Təhlükəsizliyi, Sosial Xidmətlər Agentliyi, görürsünüz, neçə qurumun bir arada işləməsi üçün müvafiq qanun olmalıdır. Zorakılıq hallarını biz nəyə görə erkən nikahda daha çox görürük? Mən bunu indi nişanlamasam, götürüb qaçarlar mifi ilə hərəkət eləməsi, heç kimi də götürüb qaçmayacaqlar. Və mənə bir də görürsün, sosial şəbəkədə yazırlar ki, əşi, siz o paylaşdığınız qızın bir vitfasonuna baxın, o elə gəl-gəl deyil, ayıb deyil. İrkən hamiləliyin fəsadları sığınacaqlardadır. Hamısının kötüyündə duran bu uşaqların erkən nikahdan dünyaya gəlmə faktorudur birinci yerdə. Qurumlar hadisəyə dərhal reaksiya verirlər. Amma mənim istəyim odur ki, hadisə baş verməmiş, önləyici tədbirlər olmalıdır. Daxili miqrasiya tənzimləməlidirmi? Tənzimləməlidir. Sosial cəhətdən həssas olan ailələrin, tək anaların bazası formalaşmalıdırmı? Formalaşmalıdır. Aliment fondu yaradılmalıdırmı? Yaradılmalıdır. Uşaqlar bu günləri dayı adı ilə elə adamlara həvalə olunur ki, da bir yoxlasan görəcəksən ki, bunun genetik ruhi problemi var. Bunu uşaq etibar eləmək olar.